rayon Həsənqaya kəndi rayon mərkəzindən 15 km məsafədə yerləşir. Əhalisinin sayı 1400 nəfərdən ibarətdir. Kəndin 50-dən çox ziyalısı və 10 nəfərdən çox uzunömürlü ahlı var. Kənd sakinləri illərdir əkinçilik, baramaçılıq, maldarlıq, pambıqçılıq, arıçılıq və s. kimi təsərrüfat işləri ilə məşğul olurdular. Həsənqaya kəndində fəaliyyət göstərən tam orta məktəb ilk şəhidi olan Rafiq Orucovun adını daşıyır. Kənd Qarabağ müharibəsi illərində 9 şəhid vermişdir. Kəndin mərkəzində Mirseyid Yusif Ağanın ziyarətgahı və türbəsi yerləşir. Azərbaycanın qədim tarixi abidəsi olan Balabəyin evi hal-hazırda kəndin sahə xəstəxanası kimi fəaliyyət göstərir. Hal-hazırda Həsənqaya kəndində folklor evi, rabitə qovşağı, kənd icra nümayəndəliyi və Sovet dönəmindən qalan kolxoz idarəsi həmin binada məcburi köçkünlər yaşayır. Həsənqaya Sovet dini saatli kəndində Qulyevətənin sahəsində hal-hazırda. Ən baş sahələrimizdən də biri budur. 2 hektar yarım pambıq əkibdir. Keçən illər marsa 40 sentimetr pambıq götürmüşük bu sahədən. Bu il inşallah 50 sentimetr gözlənilir Allahın köməkli ilə. Zavod da Azər pambıqda əkmişik biz. Zavod da bizə demək olar ki, heç nəsiz bizə hər cəhətdə pul köməkliyi, alaqçıya kömək, suya kömək, hər bir köməkliyi bizə eləyirdi. Biz onun sayəsində inşallah məhsulumuzu becərib, sentyabr ayına qədər, oktyabrın əvvəli təqdim edirik.